Ivica Žunjić, hücumu davam etdirdi. Hücuma qoşulur. Ötürməsi David Volkova. David Volkov. Volkov, Ağabal Ramazanov sələdi yerdədir. David Volkov birinci cəhd, ikinci cəhd və burada Elçin Məsiyevə baxırlar. Elçin Məsiyev korner deyir, əziz tamaşaçılar. Və epizodun təkrarına bir daha baxaq. Davay, davay, ehtiyatlı, davay, oyuncuları götürün. Bu epizodda Elçin Məsiyev davam dedi. Korner dedi. Önce topa çatmağa çalışır ama sürət imkan vermədi. Amin Seydiyev soyuqqanlı davranır. Top Amində, uzun ötürmə. Fernan Lopez və Yunus Sadə. Fernan Lopez topu Ervin Yunus Sadə'dən almağı bacardı. Təhlükə ola bilər. Roman Hüseynov. Ötürmə. Merab Gigaori qapını görür. Zərbə. Kemal Bayramov. Təkrar zərbə və hesab açılır. Yan xətt hakimi də mərkəzə qaçdı. Qəbələ 22-ci dəqiqədə hesab açır. David Volkov. Üçüncü qoludur bu David Volkov'un. 9-cu turda, 3 turda ardıcıl olaraq fərqlənməyi bacarır. 9-cu turda Keşlə, 10-cu turda Sabah və 11-ci turda Səbail ilə maçda David Volkov. Fernan Lopez, David Volkov oyundan kənar vəziyyət yoxdur. Qəbələ 2-ci qolu vura bilər. İlk səhər son dəqiqəsində David Volkov və 2-0. Səbail fasilə rəfəsində bütün komanda ilə irəli atılıb. İkinci hissədə görüşərik hələlik.